Hoş gördük hər birinizi dəyərli izləyicilərimiz. Bu günlər sizə təqdim edəcəyim təmir Mercedes markalı A-klas avtomobilidir. Deməli, biz burada nə iş görəcəyik? Deməli, şit sökülməlidir. Gördüyünüz bu şit tamamilə sökülməlidir. Sükan sökülməlidir. Və burada şitin altında istilik peçinin radiatoru var. O radiator sökülməlidir. Gördüyünüz kimi şüşəyə baxsanız görəsiniz ki, bura şüşə buğlanır. Şüşə par olur. Radiatorda deşik var. Avtomobil isinərkən peçi qoşuruq və buğ verir. İçəridə antifriz isindən oturmaq olmur. Mən indi sizə sökülmə anını göstərəcəm. Necə sökülür, necə birinci nəyə sökməlisiniz, nəyə eləməlisiniz. Deməli, birinci növbədə nəyi çıxardırıq? Bu ön hissəni sökəcəyik biz. Bu ön hissəni sökmək üçün birinci radionu çıxartmalıyıq burada. Radionu çıxartmaq üçün xüsusi açar olur. Gördüyünüz kimi bu hissədən deməli açarlar girməlidir. Mercedes avtomobillərinin xüsusi açarı, radionu çıxartmaq üçün xüsusi açar olmadığından biz belə bir alət düzəltmişik. Məndə daimi bu var. Demək, aləti bu formada bura salırıq. İçəridə kırçok var. Kırçoku qaldırırıq. Bir tərəf çıxdı. Sonra digər tərəfinə salırıq. Və radiomuz artıq çıxdı. Radionun arxa tərəfində şnurları çıxartmaq üçün sadəcə olaraq bunların hamısının zaşolkası var. Basırsınız, çıxır. Gördüyünüz kimi qırağında burada zaşolka var. Basırsınız, hamısını çıxardırsınız. Sonra radionu çıxardandan sonra deməli nazik bir aləti ehmalca cızmadan ehtiyatlı deməli buradan deməli salırsınız. Biraz çətin çıxır. Əgər çətin çıxırsa da arxa tərəfinə deməli belə basanda arxa tərəfinə bir dənə kağız ya nəsə bir yumşaq bir şey qoyun ki, cızılmasın. Səliqəli iş görün. Burada əvvəllər çıxardıblar, cızıqlar var. Üzünə də deməli bunun üzü başqa rəngdə olur. Bura deməli üstünə karbon çəkiblər. Deməli ehmalca deməli cibliyi çıxardırıq. Cibliyi çıxardandan sonra burada gördüyünüz kimi şuruplar var. Bunları sökürük. Şurupları sökərkən yanınıza bir qutu qoyun. Şurupların hamısını içinə yığın. Sonra yığanda axtarıb tapa bilərsiniz. Sonra gördüyünüz kimi artıq bu hissə çıxır. Arxada provadalar var. Gördüyünüz kimi burada şteker var. Bunları basırıq, hamısı çıxır. Sonra gördüyümüz şurupları sökürük hamısını. Bu hissəni çıxardırıq. Deməli, qabaq hissəni sökəndən sonra burada deməli artıq hər şeyi çıxartmışıq. Bu çıxarkən, şit çıxarkən deməli burada görürsünüz troslar var. Trosları çıxardırıq. Gördüyünüz kimi bu orada belə durur. Əlinizi belə çətin ilə də olsa sarırsınız, buradan basırsınız. Belə olanda artıq şunlar çıxır. Şunların hamısını araladıq. Keçirik başqa mərhələlərə. Şit çıxmaq üçün gördüyünüz kimi şitə biz manetlik tölədən hər bir şeyi sökməliyik. Deməli bu yan stokanın plastmasları çıxmalıdır. Bunu çıxartmaq üçün ayrı bakın burada yazısı var. Bu knopkanı çıxardıq, atırıq qutuya və şiş kraniklə sökürük. T20. Davam edirik sökməyə. Deməli gördüyünüz kimi yan plastmasları sökürük. Öncə rezini çıxardırıq. Rezini çıxardandan sonra bu da zaşolkalardır. Biraz ehtiyatlı olun, hamısı çıxır. Eyni qaydada da digər tərəfi söküb çıxardırıq. Və sonra keçirik yenə də şiti sökməyə. Deməli, gördüyünüz kimi pirborun üstündə qapaq var. Bu qapağı çıxartmaq üçün ehmalca dartırıq. Görürsünüz, zaşolkalar var arxasında. Ora keçmədi hamısı. Üst qapağımızı çıxardandan sonra gördüyünüz kimi arxa tərəfdə
şurup var. Şurupu kristal atverkayla, yani ulduz atverkayla açıp çıxardırıq. Açıp çıxardandan sonra deməli bunu emaza dartırıq. Çıxır. Arxa tarafındakı naqilə bəx o ortasındakı olduğu kimi burada knopkası var. Basırıq. Çıxır. Bəzən bəzi ustalar şteki çıxardarkən çətinlik çəkirlər, sındırırlar onları hamısını. Çıxardırıq. Qoyuruq bir kənara. Buna nəzərin çatdırım ki, deməli, gördüyünüz kimi bunun burada da şurup alınan yerləri var. Bu şti gördüyünüz kimi burada dərzi burada üzünə üzlük çəkib. Bu hissədən şurupla bağlanan yeri görürsünüz ki, burada tam hələ kleyi yapışmayıbdır. Burada bunun şurup yerləri də ola bilər. Əgər çıxmazsa da ehtiyatlı olun. Burada krişka var, çıxır. Buradan şurupla bağlanır həmin bu hissələr. Təhlükəsizliyi təmin etmək üçün təkərin arxa tərəfinə, əgər arxa tərəfinə də, bizdə arxaya yerlərini arxa tərəfinə qoymuşuq. Arxaya da, önünə də təhlükəsizliyi təmin etmək üçün bir nəsə bir şey qoyursunuz. Və zamoku açıb neytralı atırıq ki, biz buranı sökəcəyik indi. Gördüyünüz bu hissəni də biz tam sökməliyik. Çünki şit çıxarkən bizə manisit ödəcək. Kül qabını çıxartmaq üçün qabağa basırsınız. Asantılıqla çıxır. Arxasında şünür var. Rabada var, hansı ki zacqalkaya gəlir, prikubit ilə gəlir. Bunun çıxması üçün bu yana çıxır. Çıxardırıq, bunu da kənara atırıq. Sidinyaların hər ikisini tam arxaya çəkirik. Gördüyünüz kimi yan tərəfdə şuruplar var, asan açmaq üçün. Şurupların hər ikisini açırıq, biri yoxdur gördüyünüz kimi, bağlanmayıblar. Harada varsa da açırıq, çıxardırıq. Və sonra gördüyünüz kimi bu dirsəkliyin altında belə pasmas var, bunun biri yoxdur. Bu ikisi də olanda bir-birinə keçir, onu aralamaq üçün ikisini bir-birindən ayırırsınız. Ayrandan sonra alt tərəfi də zaşolkadır, yəni keçmədir. Alt tərəfini də çıxardırsınız. Rahat çıxmaq üçün sidinyanı yenidən irəli çəkirik. Sidinyanı irəli çəkdik. Kim bu rahat çıxsın buradan? Çıxardırıq. Atırıq arxaya. Gördüyünüz kimi burada dirsəkliyi saxlayan botlar var. Həmən botları 13 qalovqa ilə açırıq. Və açandan sonra bunu çıxardırıq, qoyuruq bir kənara yenə və sonra bu arxa tərəfdə gördüyünüz kimi arxa sərnişinlərin ayağına hava gələn krişka var, bunu yenə də cızmadan ehtiyatlı zaşolkalı keçmədi, çıxardırıq bunu da. Digər sizin yanında qabağa çəkirik və burada gördüyünüz kimi həmən hava keçidindən biri də buradadır, bunu da çıxardırıq. Sonra bu ortadakı alətlər korpusu asan çıxmaq üçün Rusnik bizdə manisit ödəcəkdir. Biz Rusnikin baş tərəfini çıxardırıq. Gördüyünüz kimi bu tərəfindən basırıq. Bu yüzündən belə bir iynə var, o çıxır. Atırıq qutunun içinə və bunu rahatlıqla çıxardırıq. Sonra deməli nazik atverkayla burada keçməsi var. Keçməni çıxardıb. Bu biri plastmasımızı da çıxardıb atırıq qabın içinə. Sonra atırıq parka. Ruşniki tam dartırıq. Və sonra, deməli, plasması yuxarı qaldırırıq, ruşnik dartılandan sonra, sonra skorusu atırıq parka və rahatlıqla burada çıxardırıq. Bunun arxa tərəfində şunurlar var. Gördüyünüz kimi, çıxardan kimi hamısı özü çıxdı. Bunlar zaşolkaları ola bilsin, hava basa sökəndə
sındırıblar, taxmiblər yerinə. Siz çıxardarkən ola bilsin bu çıxmasın, əlinizi alt tərəfindən salıb bu həmin bu ştekerləri buradan çıxardırsınız. Çıxardandan sonra bunu qoyuruq bir kənara və yenidən yenə də atırıq deyə ki, yəni bu rüsak bəyər tərəfdə dursun, bizi sökərkən bizə manisiyyə törətməsin. Sonra keçirik, deməli sükanın alt tərəfində gördüyünüz kimi plasmas var. Bunları sökmək lazımdır. Burada altta şuruplar var. Bəzilərində ola bilsin zaşolkadır. Çünki bu burada bu formada şuruplar bəzən olmur. Şuruplar sonradan bağlanmadı gördüyünüz kimi. Qustar üsulla bağlanmış şuruplardır. Bu ola bilsin zaşolkadır. Sizə göstərəcəm o zaşolkanın formada olur. Çünki bu şit prikitka şitidir. Prikitka riflər. Qustar üsulla düzəldiblər bunu. Gördüyünüz kimi burada bu hissədə orijinal şitlərdə görürsünüz, burada şurup yeri var, hansı ki bu orijinal şitin hissəsidir, bu isə üstlər üsulla düzəlməlidir. Bu formada hamısını burada zaşokalarını basıb çıxardırıq. Burada deməli diagnostika razyomunun ştekeri var, bunu çıxartmaq üçün burada rails var. ATP-kanı salıb reisi dala basırıq. Reisi dala bastıqdan sonra dartıb çıxardırıq. Tam əmin olun ki, rest dala basılıb. Rahatlıq çıxardır. Və yenə də gördünüz ki, bu da kapotu açan rüskanı qustarı sulla düzəldiblər. Burada əridib, neyini belə deyişiblər burada. Ondan nəzərinizə çatdırım ki, bu avtomobildə kapot açarkən şit tam yuxarı aşağı düşüb inirdi. Bu şit tam sirkənlərindir, bunu çıxartmaq üçün. Deməli, burada trosu buradan aralayırıq və dartıb çıxardırıq. Sonra deməli sükanı sökmək üçün sükanın gördüyünüz kimi boğazında plasmas var. Bu plasmas çıxmaq üçün öncə sükan çıxmalıdır. Sükan çıxmaq üçün isə də sükanın arxa tərəfində burada şest kranik var. O şest kraniki T30 açarla salıb açırıq. Bu ön hava yastığını açıb çıxardır. İndi açıb sizə göstərəcəm. Digəri isə bu tərəfdədir. İki dənə şurubdur. Şest kraniklədir. Bunların hər ikisini açıb çıxardırıq. Bolt orada düşmür. Bolt orada ilişkəni var. Orada daimi durur. Sadəcə olaraq boşaldırıq və yoxlayırıq ki, tam əmrəli olan sonra açıldı. Sonra o ortadakı hava yastığını çıxardırıq. Çıxardarkən anında dartmayın ki, burada arxasında provadalar var, bunları çıxartmaq lazımdır. Bunu da çıxardarkən burada yenə də basması var, basırsınız bunu. Hava yastığının provadasını da çıxartmaq üçün bu formada çıxardırsınız. Hər ikisinin hamısının arxasında basma var, basıb çıxardırsınız. Nəzərdə çatdırım ki, indi yadıma düşdü, o hissəni mən sizə çəkib göstərmədim. Akkumulyator o hissədədir. Biz akkumulyatoru klemasını aralamışıq. Yəni klemanı aralayın ki sökərkən nəsə bir hansısa bir naqil bir-birinə dəyə bilər. İstəmədən nəsə nasazlıq baş verə bilər. Mütləq klemanı sökməzdən əvvəl aralayın. Mən o hissəni üzr istəyirəm, çəkib göstərməmişdim sizə. Hava yastığını açıb şunları çıxardandan sonra gördüyünüz kimi burada ön tərəf, orta tərəfdə burada sükanda bolt var, bu boltu açıb çıxartmaq lazımdır. Kraniki deməli salırıq sükana, bir nəfər sükanı saxlayır. Siz isə əks saat istiqamətinə açırsınız boltu. Əgər sevir şəraitində söksəz, pneumatik açarının köməkli ilə bu formada açıb bilərsiniz. Əsas məqam. Deməli, boltu astıq. Bildiyimiz kimi burada arxada lenta var. Təkərləri düz qoyuruq. Düz formada durur. Yəni bu sükanın metkasını düz qoymaq üçün və sükanı ehmalca dartıb çıxardırıq. Mən nəyə görə deyirdim ki, sükanı metkanı düz qoymaq lazımdır. Gördüyünüz kimi burada xətt var.
sükanın şturvalında. Və burada belə bir işarə var. Bu kaset, hansı ki lent kaseti, metkası belə qoyulur. Bu formada əgər bunu ayrıca dəyişəsi olsanız, təkərləri düz qoyursunuz, lentanı bu formada taxırsınız, bu işarəni tutuşdurursunuz. Çünki lentanı alarkən də zaşılqı olur, yəni onu zavodda tən ortalıq qoyurlar. 3 aparat bu tərəfə, 3 aparat bu tərəfə. Sükanı çıxardandan sonra əmin olun ki, bu deşiklər görsənir. Burada gördüyünüz kimi şuruplar var. Ulduz atverka ilə bunları asıb çıxardırıq hər ikisini. Hər iki şurupu asandan sonra nazik atverka ilə tam arxa tərəfindən salırsınız. Ehtiyat olun ki, kaset dağılmasın. Gördüyünüz kimi kaset burada aralanır. Tam arxa tərəfindən ehmaza dağıtırsınız, çıxır. Bunun arxa tərəfində gördüyünüz kimi radiyumlar var. Ora taxarkən gedib yerlərinə keçir bura. Bu multirola gəlir, bu isə sarı rəngdə airbakındır, yəni hava yastıqlarınkidir. Kaseti əlimizdə fırlamadan bu formada çıxartdığımız kimi deməli, şuruplar burada sizə imkan verməz. Şimdi, yəni bu fırlansın, şurupları üstündən çıxartmırsınız, gördüyünüz kimi şuruplar metkanı qoruyub saxlayır. Bu formada bir kənara qoyuruq. Sonra yenə də kristavoy atverkanı, ulduz atverkanı götürürük. Bunları açırıq, bu şüşə silənlərin və ön fənərlərin və dönmə işıqlarının kursatilidir. Subuq deyirlər buna. Sökürük, bunları çıxardırıq. Sökərkən sizə bir nəzərinizə bir hissəni çatdırım ki, bu avtomobilin sahibi xahiş etmişdir ki, gördünüz ki, bu sınıbdır. Biz çalışacaq bunu bərpa edək. Əgər sökmə anında sizə göstərəcəyik ki, necə bərpa edə bildik, edə bilmədik. Biraz elə bir kənara çəkəndən sonra deməli, öncə zamokun antenasını çıxardırıq, boğazlığını çıxardırıq burada. Deməli, bu hissəyə atvekların sarısız zaşolkaları var. Formada mən çıxartmışam artıq. Çıxardırıq. Bu antenadır. Bu çipi oxuyan, açardan informasiya oxuyan antenadır. Çıxardırıq bunu. Sizə fokusatı göstərmək istəyirəm. Deməli, gördüyünüz kimi bu sınmışdır. Kulsatel burada kip durmalıdır. Bu bəri çıxır deyə deməli dalini, bilicini, uzaq, yaxın ışıqları idarə etmir. Bu avtomobildə yalnız uzaq vuran ışıqlar qoşulu qalırdı. Biz onu bunu bərpa etməyə çalışacağıq. Deməli, sonra bu rüsukanı aşağı yuxarı eləyən rüsuka var. Rüsukanın burada şurupu var. Bu şurupu açıb çıxardırıq. Şurupu açıb çıxardandan sonra bunu sürüsüz çıxır. Baxırsınız qutunun içinə. Və bu avtomobildə qustar üsulla iş görüldüyündən deməli, burada gördüyünüz kimi bu hissə çox yaxındır. Bu tərəfə getməli deyə çıxsın. Sadəcə olaraq atverkanı buradan salırsınız. Ehmalca. Şunu gözə dələnməyin. Bu formada. Bu formada deməli, biraz qabağa basırsınız və dartırsınız çıxır. Plasması çıxardandan sonra deməli, burada gördüyünüz kimi immobilizerin blokudur. Burada antenanın şunuru immobilizerin blokuna girir. Rahat olmaq üçün immobilizerin blokunu kənara çıxardırıq və ştekerini buradan dartıb çıxardırıq. Və bunu bir kənara qoyuruq. Deməli, sonra şitin yan botlarını açmaq üçün gördüyünüz kimi bu plasmas çıxmalıdır. Bu plasmas çıxmaq üçün rezini çıxardırıq, qapının rezinini və bu plasması biraz aralayırıq ki, yarısı burada bunun altındadır. Deməli, burada gördüyünüz kimi dəmirlər var, zaşolkalar. Bu zaşolkaları çıxartmaq üçün nazik atverkanı salırıq altına. Bunun bir hissəsi sınıb. Havaqda sökəni də sındırıblar. Bu hissəni formada çıxardırıq. Sonra burada gördüyünüz kimi bir görsənməyən bir qapaq var. Burada da bunu atverka salmaq üçün yeri var. Nazik atverkanı salıb bunu çıxardırıq. Sonra atverka ilə həmən içindəki olan şurupu açıb çıxardırıq. Ondan sonra gördüyünüz kimi plasmas çıxdı. Bunu da bir kənara qoyuruq.
Və gördüyünüz kimi o tərəfi də eyni qaydada eləyirik. Bu tərəfdə gördüyünüz kimi burada şurup var. Yəni bu şurubu açıb çıxardırıq. Şiti açmaq üçün burada şuruplar var. Bunların hamısını açıb çıxardırsınız. Mən video uzun olmasın deyə biraz qısa kəsəcəm. Gördüyünüz kimi bu avtomobilin şitində oynama var idi. Mən buranın sökəndə aşkar elədim ki, bu hissə sınıbdır. Bu hissəni sındırıblar. Havası da bilmirəm nəyə görə sınıbdır. Deməli bu hissələri açırıq. Sonra orta hissəni çıxardırıq. Aralayırıq ki, burada botları olur bunun, amma botları bağlamayıblar. Mən sadəcə olaraq sizə göstərirəm. Yəni burada botlar olur, şitin botları. Gördüyünüz kimi burada barasoku açmaq üçün bu hissələrdə botlar var. Bütün şurupların hamısını sökəndən sonra deməli artıq gördüyünüz kimi şitimiz üst tərəfi açıldı. Burada gördüyünüz kimi abarekanın və qapıları açıb bağlayan zamokun knopkası var. Arxa tərəfində raziom var. Raziomu dartıb çıxardırıq. Sonra üst şiti çıxardırıq kənara. Deməli gördüyünüz kimi artıq biz tam şitin hər yerini sökmüşük. Pesin radiatoru çıxmaq üçün qanunla gördüyünüz kimi bu ortadakı reyka dəmir az ki kranşdən şiti saxlayır, o çıxmalıdır. Sonra bu gördüyünüz kimi peçin korpusu var, bu çıxmalıdır. Və sonra korpus çıxandan sonra radiator həmən korpusu hissə isə sökülməlidir və radiatoru həmən yer yuvadan çıxartmalısınız. Mən isə sizə bunun asan üsulunu göstərirəm. Yəni bu hissələri sökmədən radiatoru burada necə çıxartmaq olar? Gördüyünüz kimi deməli burada pesin radiatoru bu yuvada yerləşir, bu hissədə. Bunu heç nə sökmədən, bu hissəni sökmədən belə yolunu sizə göstərdim, necə çıxartmaq olar? Deməli gördüyünüz kimi yan tərəfdə, mən artıq açıb çıxartmışam, yan tərəfdə belə hava boruları var və üstündə tros keçən regulatorlar var. Trosları çıxardırıq səliqəli, qoyuruq kənara, bunun içini içindəki olan zaslonkadır bu, zaslonkanı çıxardırıq. Bəzən zaslonkalar sınır, havanı düzgün ötürmür. Burada şurupları var, açıb çıxardandan sonra gördüyünüz kimi bu peçin yuvasıdır. Peçin yuvasında da burada şuruplar var, bunların hamısını açmışam. Şestikranik açarlardır, açardır. Deməli, açandan sonra gördüyünüz kimi artıq üst qırışqanı çıxardırıq kənara. Nəsə ilişir, baxaq. Burada şunura ilişir. Deməli, çıxardırıq, ehtiyatlı oluruq. Arxa tərəfdə gördüyünüz kimi yenə də zaslonkanın burada lüku var. Lüku çıxardırıq buradan, ora keçmədir. Çıxardandan sonra qoyuruq bunu bir kənara. Artıq radiatorumuz gördüyünüz kimi bu hissələrdən buraxıbdır. Antifrizin, burada qırmızı antifriz olub. Gördüyünüz kimi qırmızı antifrizin burada bildirir ki, rəngi bilinir. Yəni ki, buraxıbdır burada. Radiatorumuzu, turbkalarımızı oradan çıxartmışdıq. Radiator səkirik çıxır və radiator buraxıb bütün buraları bərbat hala salıb. Radiatoru çıxartdıq. Gördüyünüz kimi hər tərəfindən axıdıb. Bunu yoxlamaq üçün biz özümüz yoxlayacağıq və göndərəcəyik bunu deməli argon svarka edən ustanın yanına. Argon svarka edən usta baxacaq. Əgər deməli bu radiatorun seksiyaları, gördünüz ki, burada seksiyalar var. Seksiyalar hansısa da çürüyübsə də, svarka vurarkən deşilirsə də, qaynaq edərkən deşilirsə də, o bu radiator təmirə yaramır. Yox, əgər yarıyırsa da, hansısa da seksiyadan, hansı hissədən buraxırsa da, onun ağzını kəsib svarkalayacaq və axma radiator buraxmayacaq. Yox, əgər yaramırsa da, artıq biz bunu başqası ilə əvəz etməliyik, ya yenisini, ya da ki, maşın bazarında gedib o ölxana deyilən yerdən bir işlənmişini alıb qoymalıyıq. Diqqətinizə görə çox sağ olun. Kanalımıza abunə olun. Videolarımızı sosial şəbəkələrdə paylaşın. Bu cür videoları biz sizə çəkib təqdim edirik. Siz baxırsınız hal-hazırda. Paylaşın ki, kiməsə lazım olarsa da bu belə üsulla sökmək, yəni
Belə bir kimisə bir avtomobili varsa, suya apara bilmirsə də, imkanı yoxsa da özü söküb düzəldə bilər. Biz sizlərə üçün maarifləndirici videolar çəkirib göstəririk. Siz də bizim kanalımıza sosial şəbəkələrdən, başqa yerlərdən, dostdan, tanışdan, çayxanada oturarkən hamıya bildirin ki, belə bir kanal var, maarifləndirici videolar davam edəcək. Cürbəcür belə videolarımız olacaq. Gördüyümüz işləri hamısını sizlə paylaşırıq. Diqqətinizə görə çox sağ olun. Abunə olmağı yaddan çıxartmayın. Mütləq videonu da bəyənin.